Sənin o polisin var mı ha? Sənin topladığın polis. O qeyri qanunu polislərin. Onların da vayına oturacağım. Sənin də vayına oturacağım. Gör, bunu dünya məhkəməsinə, dünyaya yayacağım. Sən kimi şərəfsiz Azərbaycana layiq deyilsən. Milli Fədailər Hərəkatının rəhbəri Fuad Muradov şəhid anasını təhqir edib. Hərəkat sədrinin Facebook paylaşımı sosial şəbəkələrdə yayılaraq insanlar tərəfindən birmənalı qarşılanmayıb. Stat: Azərbaycan Xalq Cəbhəsi Partiyası. Polislər niyə şəhid anasını mitingdə sürüyür? Cavabım belədir. Şəhid anası hökumətdən pensiya alır. Şəhid anası hökumətdən ev alır. Şəhid anası yerli icra hakimiyyətlərindən torpaq alır. Yazılmış qanunlardan kənar müəyyən güzəşlər alır. Milli mənəvi dəyərlərimiz siyasında başda olur. Bütün bunlardan sonra qazaqlılar demiş, şəhid anası mitingdə nə attırır? Şəhid anaları və ailələri bu hakimiyyət tərəfindən sosial məsələləri qarşılanırsa, nə özlə hökumətə qarşı şuar səsləndirir? Deməli, oğlu mərdli, kişilik simbolu olubsa, ailə xəyanət mi etməlidir? Əsl şəhid anaları öz dəyərlərini qoruyub saxlayır və o anaların əllərindən öpürük. Miting və ya digər siyasi marginallaşmış qruplardakı qeydirmə şəhid anaları xalqa xəyanət edir. Statın sonu. Şəhid anası Fuad Muradovun paylaşımına cavab verib. Şəhid anaları, Qarabağ əlilləri, Azərbaycan vətəndaşları, Azərbaycan anaları, sizə müraciətim budur ki, bizi bugün hansısa bir şərəfsiz, hansısa bir qeyrət, atasını, anasını tanımayan Fuad Muradovlu adlı bir şəxs şəhid analarını təhqir edir. Şəhid analarına nə layiq sözlər deyil. Analar haqqında, şəhid analar haqqında lazımsız söhbətlər, söhüşlər, nələr, nələr, nələr deyil. Üzümü buradan tut sənə deyirəm, ay Fuad, ay anası bəlli, atası bəlli olmayan Fuad, sənin atan Azərbaycan əskəri, Azərbaycan şəhidini satırdı Qazaxda, pulla satırdı. Ancaq mənim oğlum 14 yaşından vətəni qorumağa getdi. Vətən uğrunda da şəhid oldu. Sənin atan kimi alçaq bir kişinin oğlu deyildi. Qeyrətli bir kişinin oğluydu. Mənim kimi namuslu, qeyrətli bir ananın oğluydu. Sən, mənim əlim olacaq, sənin yaxan olacaq. Sən mən səndən əl çəkməyəcəm. Səni dünya məhkəməsinə verəcəm. Sən ümid olma ki, mənim əlimdən qutaracaqsan, qutarmayacaqsan. Mən elə bir anayam ki, mən anayam. Mən 8 evlat böyütmüşəm, şərəfli evlatlar böyütmüşəm. Sənin kimi şərəfsiz evlat böyütməmişəm. Xalqını satan, analara, bacılara, xalq şəhidini, vətən uğrunda gedən balaların anaları haqqında nə layiq sözləri deyən oğlanların anası deyiləm. Layiqli, vətən uğrunda canını verən oğlanların anasıyam. Mən bu vətənə 2 şəhid vermişəm. 2 şəhid qurbanım var mənim bu torpaqlarda. Mənim haqqım var ev dağılmağa, torpaq dağılmağa, nə istəsəm dövlətdən tələb eləməyə. Səninsə haqqın yoxdur. Çünki sənin atan vətən xainidir. Xalq xainidir. Sənin atan Azərbaycan xainidir. Azərbaycan şəhidlərini satan, evlərini Azərbaycan əskərlərini tutub əsir verən alçağın alçağı olub sənin atan. İndi də deyir Qazaxda oturub, məhkəmənin qabağında satqınlıq edir, satqın atanın satqın oğlu, alçaq oğlu. Sən mənim əlimdən qutara bilməyəcəksən. Mən sənə ömür boyu, necə deyək, torpağım üstündə məni öldürsələr varmı? Mən səndən əl çəkməyəcəm. Sənin ağlının buna getməsin. Karantin qutarır. Qutaran kimi gör, prezident aparatına necə hücum çəkirəm. Sənin o polisin varmı ha? Sənin topladığın polis. O qeyri qanunu polislərin. Onların da vayına oturacağım. Sənin də vayına oturacağım. Gör, bunu dünya məhkəməsinə, dünyaya yayacağım. Sən kimi şərəfsiz Azərbaycana layiq deyilsən. Sən vətən xaininin xain oğulsan. Sən kimsən şəhid analarına deyilsən ki, nə bilim nə idarələrdən, mitinglərdə, nə bilim haralarda, nə bilim nə işlər görür. Sən öz ailənin namusunu qidnə. Sənə xalqın şəhid analarının, şəhid ailələrinin namusu qeyrəti qalmayıbdır. Onların qeyrətli ailələri var. Onların namuslu ailələri var. Sənin kimi namussuzun ümidinə qalmayıblar. Sən get öz qeyrətini, namusunu qoy. Necə olur ki, sən cibdə gəzə bilirsən? Ay, bir qeyrət. Hansı vəsaitlə almışsan o cibi? Hansı vəsaitlə almışsan o evləri, o mülkləri? Nə eləmişsən əldə? Xalqın malı ilə, xalqın pulu ilə. Mənim vətənimin 9 iqlimə malikdir. 12 iqlimin 9-u var.
yeraltı yerisi sərvətləri var. Mənim sərvətim var. Mən bu xalqın, dövlətin xanımıyam. Bu dövlətin anasıyam. Mən sənin kimilərin yox. Layıqlı oğlanlar yetişdirmişəm. Layıqlı qızlar yetişdirmişəm. Sənin kimi alçaq, binamız, bir şərə, vətən xaini, xalq xaini yetişdirməmişəm. Bax mənim oğluma, bax. Qar onun cəsətinə, onun cürətinə bax. Bax, kör ol. Mənim oğlum şərəflə öldü. Səni şərəfsiz öləsən. Anan tikələrini yığsın, parça-parça olasan. Əvvəlcə mənim kimi nəliyəsən. Mən bala deyib neçə deymişəm, iki bala deyib nəliyirəm, bu torpaqlığa verdiyim iki balanı nəliyirəm. Sənin anan, səndən qabaq sən nəliyəsən, bala deyib tikələrini yığasan, balalarını yanasan, sonra sən parça-parça olasan, anan yana, yanasan səni, səndən əl çəkməyəcəm. Səndən əl çəkməyəcəm, sən ümid olma ki, mən səndən əl çəkəcəm. Çəkən də deyiləm. Mən xalq müəllimiyəm, xalq anasıyam. Azərbaycan şəhidinin anasıyam.